Öten Avrupa Çempiyonatında finalda San Marino'lu Mayes Amini məğlub olmuşdu. Bakara Bakarov ve gümüş medal kazanmıştı. Ve bu dəfə də Avropa Çempiyonatında vətənə medalla qayıda bilər. 24 yaşlı güləşçimiz 2021-ci ildə Oslo'da keçirilən Dünya Çempiyonatında birinci medal kazanmıştı böyüklər arasında. U23 Dünya Çempiyonatında gümüş medal kazanıb 2019-cu ildə və U23 Avropa Çempiyonudur 2022-ci ilin Plovdiv'de keçirilən İTA birinciliğində U23 yaş kateqoriyasında